Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyev istifa verib. Bu barədə Baku TV-yə açıqlamasında Akademiyanın Riyaziyyat və Mexanika İnstitutunun direktoru Misir Mərdanov bildirib. Xatırladaq ki, 84 yaşlı Ramiz Mehdiyev 23 oktyabr 2019-cu ildə bu vəzifəyə seçilib. Milli Elmlər Akademiyasındakı vəzifəsinə qədər isə o 1995-2019-cu illər aralığında prezident aparatının rəhbəri vəzifəsində çalışıb.